Azərbaycan Kürdləri İctimai Birliği 26 mart tarixində Bakıda yerləşən Bahar Şadlıq evinə Novruz bayramı ilə əlaqələr tədbir keçirib. Toplantı barədə Kanal 13-ə məlumat verən qurumun sədri Tahir Süleyman bildirdi ki, bəzi jurnalistlər Şadlıq evinin rəhbərinə zəng vuraraq tədbirin keçirməsinə qarşı irad bildiriblər. Qeyd edək ki, toplantıda Azərbaycan və Şimali Kürdistan bayraqları yan-yana dalğalanıb. Tədbirin məqsədi xalqımızın adət-ənənəsini yaşatmaq, övladlarımıza, dostlarımıza Novruz bayramının tarixi haqqında məlumat vermək, Novruz bayramının tarixi bünövrəsinin hardan gəldiyini aşılamaq, onunla yanaşı da dövlətimizin, dövlətçiliyimizin bugün dünyanın dört tərəfində gördüyünüz kimin od yağır, İraqda, İranda, Suriyada, qardaş Türkiyədə bugün özünüz gözündə hadisələr baş verir. Bugün prezidentimizə təşəkkür edirik ki, 96 etnik qrup olan Azərbaycan kimin gözəl bir məkanın sabitliyini bugün qoruyubdu. Bəzi jurnalist yoldaşlarımız Şadlıq evinin yiyəsinə zəng edərək ağıllarına gələn frazalar danışıblar ki, bunlar kimdir, bunlar başqa məqsədlə orada ola bilər, təxribat törədirlər, nəyirlər. Mən də Şadlıq evinin yiyəsinə dedim, kimsə zəng edirsə, hansı jurnalist isə deyin ki, təşkilatçı hamınızı dəvət edir. Yəni o jurnalistlər bildirirlər ki, burada belə deyək, separatçılıqla məşğul olunur. Yəni biz mətbuatda da görmüşük. Yəni burada yəni ki, Türkiyə dövlətinə, Türkiyənin ərazi bütövlüyünə qarşı deyirlər ki, nəsə bir tədbir kimi bunu qiymətləndirirlər. Yəni bu söhbətlər olmayıbdı. Təkcə onu deyiblər ki, yəni bunlar kimdir? Yəni bugün siz düşünürsünüz ki, onlar dövlətimizə, dövlətçilərimizə qarşı nəsə çıxışları olmayacaqdı. Mən də onlara qeyd elədim ki, qardaş, yəni bugün mən özüm 4 dəfə Ulu Öndər Böyük Heydər Əliyevlə görüşən bir adamam, cənab prezidentlə görüşən bir adamam. Bu yaxınlarda Bağdatda 9 dənə mətbuat konfransı Xocalı Soğurma bağlı keçirmişəm. Özümüzə bilirsiniz, indi hər adam yəni bu səfərə gedə bilməz. Ondan əlavə bugünkü gündə Azərbaycanımızın, dövlətimizin, dövlətçiliyin mənafeyi üçün yəni Azərbaycandakı kürdlər bir 17 milli qəhrəmanımız var, onlara şəhidimiz var. Yəni bugün biz dövlətimizi, dövlətçiliyimizi bayaq qeyd elədiyimiz kimin dövlət rəhbərimizin siyasətinə uyğun olaraq həmişə bu dövlətin mənafeyini müdafiə edəcək amildəyik, o gücdəyik və hər zamanda Azərbaycanla bağlı məsələ aydındır. Sadəcə olaraq o mətbuatda informasiyalar gedir ki, yəni bu qurum konkret Türkiyənin ərazi bütövlüyünü məsələn tanımır. Türkiyənin məsələn bəzi hissələrini ayrılıb ayrıcına Azərbaycan dövlətinə birləşməsinə tərəfdarı. Mən sizin sualınızı çatdım. Azərbaycan Kürdlər İctimai Birliyinin sədri olaraq biz heç vaxtı başqa dövlətin siyasi durumuna, siyasi qurumuna aidiyyatımız yoxdur. Nə o gücə, nə o fikrə aidiq. Mən istərdim ki, bütün ölkələrdə Azərbaycandakı sabit əmin-amanlıq olsun, xalqlar bir-birinin qədrini bilsin, bir-birinə hörmətlə yanaşsın və ölkələrdə olan bu qarşı durmalara son verilsin.